Əlilliyin qiymətləndirilməsi sahəsində şəffaflığın və obyektivliyin təmin olunması işləri davam etdirilməklə yanaşı, eyni zamanda bu sahədə qanunsuzluğa yol verənlərlə, əsassız əlillik təyinatlarına şərait yaradanlarla bağlı tədbirlər görülür. Bu barədə Qəzet Aza Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən məlumat verilib. 2018-2021-ci illərdə bu istiqamətdə aparılan işlər çərçivəsində Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin aparatının və Tibbi Sosial Ekspert Komissiyalarının 19 əməkdaşı kobud nöqsanlara görə vəzifələrindən azad edilib. Onlar barədə hüquqi qiymət verilməsi üçün sənədlər cinayət təqibi orqanlarına təqdim olunub. Bundan əlavə, əlilliyin və sağlamlıq imkanları məhdudluğun qiymətləndirilməsi zamanı obyektiv qərar qəbul etməmiş 11 nəfər çiçək əməkdaşı barəsində intizam tənbeh tədbirləri görülüb. Beləliklə, əlilliyin qiymətləndirilməsində qanunsuz hərəkətlərə yol vermiş agentliyin 30 məsul əməkdaşı barədə ciddi tədbirlər görülüb. Həmçinin sənədlərin saxlaşdırılması faktlarının araşdırılması məqsədilə 266 şəxs üzrə əlillik sənədləri də hüquqi qiymət verilməsi üçün Baş Prokurorluğa təqdim edilib. Hazırda cinayət işləri üzrə əhəmiyyət kəsb edən digər halların, cinayətlərin törədilməsində hər hansı formada iştirak etmiş digər şəxslərin müəyyənləşdirilməsi istiqamətində əməliyyat istintaq tədbirləri həyata keçirilməsi davam etdirilir. Bununla yanaşı, vətəndaşların etibarından sui-istifadə etməklə onlara əlillik təyin ediləcəyi vədilə onların pul vasitələrini mənimsəmiş, habelə nazirliyin nüfuzuna xələl gətirən və digər vətəndaşların barəsində də oxşar əməlləri istisna olunmayan iki vasitəçinin hərəkətlərinə hüquqi qiymət verilməsi üçün müvafiq materiallar Baş Prokurorluğa göndərilib.